Rusya Prezidenti Vladimir Putin, koronavirüsle alakadar yaranan ciddi vəziyyət səbəbindən 30 oktyabr 7 noyabr tarixlərinin qeyri-iş günü elan olunması barədə sənəd imzalayıb. Unikolog xəbər verir ki, səlahiyyətlilər eyni zamanda həmin günlərdə qısa müddətdə sərt qapama mövzusunu müzakirə etdiklərini bildiriblər. Qeyd edək ki, çərşənbə günü Rusiya koronavirusundan ölümlə bağlı növbəti antirekordu imza atıb. Putin hökumət üzvləri ilə görüşdə bildirib ki, yeni dalğanın yayılmasına qarşı tədbir görmək lazımdır. Buna görə də 30 oktyabr 7 noyabr tarixlərini işçilərin əmək haqlarını qorumaq şərti ilə qeyri-iş günü elan etmək təklifini dəstəkləyirəm.